Və nə gəlirik nəyə? Gəlirik enerji sərfiyyatına. Yadda saxlayırıq, ramlar nə qədər inkişaf etdisə, enerji sərfiyyatı bir o qədər aşağı düşür. Yəni, enerji sərfiyyatı ramın inkişafından asılı olaraq aşağı düşür. Çünki alimlər çalışırlar ki, yəni yeni istehsal, ram istehsal edən şirkətlər çalışırlar ki, ramın enerji sərfiyyatını azaltsınlar ki, belə deyək, Lord ilə desək, bizim işıq pulumuz daha az gəlsin. Çünki enerji sərfiyyatı çoxaldıqca qurğularımız daha tez qızır və daha tez sıradan çıxırlar və biz çalışıb enerji sərfiyyatı aşağı olan ramlardan istifadə edəcəyik. Yəni, ramlar, məsəl üçün, DDR3, DDR4 nə qədər inkişaf etdikcə enerji sərfiyyatımız aşağı düşür. Məsəl üçün, bir normal ram enerji sərfiyyatı 5-10 volt arası enerjini dəyişir və ya deyə bilərik ki, bir var cərəyan şiddəti, bir var gərginlik və ya deyə bilərik ki, 1.5, 1.2 volt arası dəyişir. Daha sonra ram. RAM hansı eni qurğu ilə qarşılıqlı əlaqədədir? RAM mikroprosesor adlanan, yəni CPU deyirik bunu el arasında, CPU ilə qarşılıqlı əlaqədədir. Çünki CPU kompüterin beynidir. CPU haqqında bir video dərsliklərimiz olacaq və ya saytımıza daxil olub orada məqalələr oxuya bilərsiniz. CPU-nun daxilində bir yaddaş qurğusu var. Register adlanır yaddaş qurğusu. İnformasiya həmin o register yaddaşda emal olunur. Ancaq emal olunduqdan sonra hara göndərilir? RAM-a göndərilir. Yəni, bu haqda internetdə araşdırıb daha dərindən məlumatlar tapa bilərsiniz. Yəni, informasiyalar 0-1 şəkildə register yaddaşda emal olunur. Hara göndərilir? RAM-a göndərilir. Və RAM da onu yadda saxlayır emal olunduğu müddətdə. Məsəl üçün, proqramlarımızı CPU informasiyası kimi emal edir. RAM-a göndər və RAM onu bizə monitora gətirib çatdırır. RAM-ın bir neçə adı var. RAM-ın adlarından danışsaq, RAM-a deyə bilərik müvəqqəti yaddaş. RAM niyə müvəqqəti yaddaşdır? Çünki enerjidən asılıdır. Düşünün ki, YouTube-da video baxırız telefonda. Videonu pauza qoyduz, telefon söndürüb yandırdınız. Video olduğu ilə davam edəcək? Təbii ki, eləməyəcək. Çünki RAM enerjidən asılıdır. Kompüteri söndürdük, içərisindəki məlumatlar silinir. Və deyə bilərsiniz ki, onda biz kompüteri sleepə qoyuruq, kompüteri sönür və necə olur ki, biz o kompüteri açarkən onun içərisindəki proqramlar olduğu yerdən davam edir. Bu necə olur? Çünki alimlər düşündülər ki, kompüteri sönürsə sleepdə hər şey silinəcək. Ona görə enerjinin asılı olmayan yaddaş da burada devreyə girməlidir. Bu hansı yaddaşdır? Hard diskdir. Biz kompüterimizi sleepə qoyduqda RAM-ın içərisindəki aktiv proqramların məzmunu yüklənir hard diskə və biz kompüteri sleepə qoyuruq, kompüter sönür. Kompüter yenidən açarkən nə olur? Deməli, RAM-ın içərisindəki hard diskə yüklənmiş aktiv proqramlar məzmunu yenidən RAM-a yüklənir və bizim aktiv proqramlarımız harada qalır, oradan daha davam edir. Bax, sleep mövzusu belə baş verir, yəni sleep. Aktiv proqramların məzmunu hard diskə yüklənir və kompüter açıqda yenidən RAM-a qayıdır. RAM-a deyə bilərik, biz operativ yaddaş, çünki RAM kompüter açıldıqdan sonra nə kimi işləyir? Yəni, bir şey ki, əməliyyat üçün bir proqramdır, əməliyyat üçün biz işlədən aktiv proqram kimi işləyir və aktiv proqramlar da RAM-da saxlandığına görə, deməli, RAM kompüter yandıqdan sonra nə kimi daim olaraq işləyir. Daha sonra RAM haqqında belə deyə bilər ki, biz RAM seçərkən nələrə diqqət etməliyik? Birinci, RAM-ın yaddaşına fikir verməliyik ki, RAM-ın yaddaşı nə qədədir? Bu dəqiqə deyək ki, Windows əməliyyat sistemi üzrə Microsoft şirkəti Windows 10 deyək. Windows 10 əməliyyat sistemində 1 GB RAM tələb edir. Təbii ki, biz bunu belə işləyə bilmərik. Çünki, belə deyək də, proqramlarımız o zaman normal işləməyəcək, donacaq. Ona görə, normal performans istəyirsə, RAM-ımız ən azı 4 və 4-dən yuxarı olmalıdır. Windows əməliyyat sistemləri üzrə, Windows 7, 8 və 10 üzrə. Daha sonra RAM-ın sürətinə baxmalıyıq. Yəni, bayaq dediyim, yenidən deyirəm, normal RAM sürətləri 1000 MHz-dən yuxarı olur. 1300-1400 MHz üzrə RAM-lar əldə edib işlələ bilərsiniz. Daha sonra access time-ı baxmalıyıq ki, RAM-ın access time-ı daha aşağı olsun və belə deyək, latency time-dakı low latency xüsusiyyəti üzrə olsun, yəni gecikmə vaxtı daha aşağı olmuş olsun. Daha sonra RAM-ların çalışacaq yeni texnologiya üzrə RAM alaq. Məsəl üçün, DDR4 çıxıbsa DDR4 alaq, DDR5 çıxırsa artıq DDR5 RAM-ı alaq. Yəni, texnologiya nə qədər yaxşı olsa, o qədər yaxşıdır. Yeni olsa daha doğrusu, o qədər yaxşıdır. Bu dəqiqə RAM tapa bilərik. 20 manat, 30 manat RAM tapa bilərik. Təbii ki, bu işləmiş RAM-lar olacaq. Yeni və tam dediyim səviyyədə bir qəşək bir RAM istəyirsə, yəni bizim harcısa bir 10 il, 15 il müddətində normal performans istəyirsə, yüksək səviyyəli proqramlar işlədirsə, biz ən azı 300 manatımızdan, 400 manatımızdan keçib tam, yəni yüksək səviyyəli RAM ala bilərik. Yəni,
aşağı gecikmə vaxtlı və ya daha çox sürətli, Didier'in daha üst markalı, markalı RAM'ını ala bilərik. Ancaq təbii ki, bizim büdcəmiz o qədər deyil. Ona görə də biz gedib işləmiş RAM'lardan alıb işlədə bilərik. 30 manata, 40 manata, yəni o da normal olaraq işləyir. Yəni Windows əməliyyat sisteminin üzərindəki ofis proqramlarını falan rahat işlədə bilərsiniz. Daha sonra RAM xətalarından danışa bilərik ki, nə zaman bilə bilərik ki, kompüterimizdəki xəta RAM'landı. Hardan bilərik bunu? Deyək ki, mavi ekran gəlib, bu sod, yəni blue screen of this. O zaman kod olur orada. O kod əgər hər dəfə eyni gəlirsə, bu RAM'dan ola bilər bu xəta. Və ya yeni RAM montajı zamanı, deyək ki, kompüterimizin RAM'ını dəyişmişik. Açırıq kompüteri, görür ki, ekrana heç bir əməliyyat sistemi gəlmir. Bax, bu da RAM'dan ola bilər ki, RAM'ı tam 30 durmamışıq anakarta. Ona diqqət etməliyik. Və ya kompüterimizin, məsəl üçün, Google Chrome və Word açırıq, deyək ki, gec açılır. Bunlar da RAM'dan ola bilər. Tək RAM'dan deyil, məsəl üçün, hard diskdən də ola bilər. Ancaq bu problemi RAM'da da görə bilərik, araşdırmalıyıq. Az öncə dedim, kompüterimizin RAM xüsusiyyətlərimizi haradan baxırıq? Task Manager'dan da baxa bilərik, BIOS'dan da baxa bilərik. My Computer üzərindəki belə deyək, xüsusiyyətlər bölməsindən də baxa bilərik. Bu qədər. Bugünlük RAM haqqında bu qədər. Gələn dərslərimizdə çalışacağıq ki, help desk, yəni texniki dəstək, şəbəkə, yəni sistem inzibatçılığı və şəbəkələr üzrə, proqramlaşdırma üzrə yeni bir video dərslər hazırlayaq. Yəni daim gələcək. Məqalələrimizi də izləyin, saytımıza daxil olun, YouTube kanalımıza. Kanalımıza çalışın, videoları paylaşın, izləyin, like edin ki, belə videoların davamı gəlsin. Bugünlük mən Orxan Məmmədovla bu qədər. Gələn dərslər görüşəndə. Sağ olun.